Hörmətli tamaşaçılar, Şirinin dəqiqələri davam edir. Mən YouTuber Orxan Şirinli bir daha hər birinizi salamlayıram. Mədəniyyət, şov və televiziya sahəsinin tanınmış simaları Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə yaradılan koronavirusla mübarizəyə dəstək fonduna pul ayırıblar. İndi həmin o tanınmış simaların adları artıq açıqlanıb. Onlar arasında biz Mədəniyyət Naziri Əbülfəz Qarayevi ilk olaraq qeyd etmək istəyirik. Çünki Mədəniyyət Naziri bu fonda 5000 manat pul köçürüb. Daha sonra Azərbaycanın Rusiyadakı səfiri, xalq artisti Polat Bülbüloğlu bu fonda məhz 10000 manat iyanə edib. Xalq artisti Röya Ayxan da məhz Polat Bülbüloğlu ilə eyni fonda pul götürən tanımışlar arasındadır. Röya Ayxan 10000 manat pul iyanə edib məhz bu fonda. Xalq artisti Mənsum İbrahimov 1000 manat dəyərində pul götürdü. Telaparıcı Zaur Baxşəliyev məhz bu prezident tərəfindən yaradılan fonda 3000 manat iyanə edib. Telaparıcı Xoşqədəm Baxşəliyeva 1000 manat dəyərində fonda pul götürdü. Müğənni Zamiq Hüseynov isə məhz bu fonda 500 manat dəyərində iyanə edib. Daha sonra hansı məşhurlar olacaq, onu da irəliyən günlərdə sizin diqqətinizə çatdıracaq. Amma ilk olaraq məhz bu fonda pul götürən tanımışlar isə bu bizim adlarını sadaladığımız insanlar idi.